Salam hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərində yeni tikilmiş binada yeni bir mənzilimiz çıxıb satışa. Yeni tikili binadır, tam təmirli mənzildir. Və mən sizi mənzillə tanış edəcəm. Bu mənzilin ümumi sahəsi 40 kvadratdır. Təmiz içi. Yəni çöldən hesablasaq 55, təmiz içi, balkonsuz 40 kvadratdır. Və mən sizə otaqları təqdim edirəm. İkinci mərtəbədə yerləşir. Döşəməsi laminatdır. Bütün kommunal xətlərlə təchiz olunub. Qazı, qubçası var. Çox gözəl, təmirli evdir. Dayanacağa yaxın. Yol kənarında yerləşir. Sanitar qovşağı. Təmirdən sonra mənzildə yaşayış olunub. Burada mətbəx yerləşir. Belə bir mətbəxi var. Və mətbəxdən balkona çıxış var. Kombi xətləri çəkilib. Və burada digər ikinci bir otaq yerləşir. Ümumi sahə təmiz evin içi. Kubçada göstərilən ölçü 40 kvadratdır. Adətən novostroykalarda çöldən çölə hesablanır. Bu mənzilin kubçası alınıb, təmiz içi 40 kvadratdır və qiyməti 40 min manat təşkil edir. Hazır gözəl təmirli mənzil, dayanacağın kənarı, birbaşa marşrut şəhərə işləyir. Xırdalan şəhərində yerləşir, qazlı kubçalı yeni tikili binanın ikinci mərtəbəsidir. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.